Daxili İşlər Naziri Ramil Usubov radikal dini təriqətlərlə bağlı tapşırıq verib. Daxili İşlər Nazirliyində keçirilən kollegiya iclasında çıxış edən Ramil Usubov deyib ki, cinayətlərin qarşısının alınması, ölkədə sabitliyin, vətəndaşların əmin-amanlığının, qanuni mənafelərinin etibarlı qorunması, orqan və hissələrdə qanunçuluğun və daxili təhlükəsizliyin möhkəmləndirilməsi daim diqqət mərkəzində saxlanılmalıdır. Eyni zamanda transmilli mütəşəkkil cinayətkar qruplaşmalarının ölkəmizin ərazisindən istifadə etmələrinin, radikal dini təriqətlərin və ekstremizmin qarşısının vaxtında və qətiyyətlə alınması bu işə cəmiyyətin ən müxtəlif təbəqələrini təmsil edən nüfuzlu şəxslərin, tanınan elm-din xadimlərinin cəlb olunması, qanunsuz saxlanılan odlu silahların əməliyyat yolu ilə müəyyən edilməsi istiqamətində məqsəd yönlü iş aparılmalıdır, deyə Ramil Subov bildirib. Xatırladaq ki, bir neçə gün öncə radikal dini qruplaşmalar Azərbaycanı terrorla təhdid edib. Vəhabilərlə yaxınlığı iddia olunan Meşə Qardaşları və Ceyşullah təşkilatlarının sosial şəbəkələrdə yaydığı məlumatlarda hakimiyyətə qarşı hərbi əməliyyatlara start verdiklərini bildiriblər. Vəhabilərə yaxınlığı iddia olunan Meşə Qardaşları və Ceyşullah təşkilatlarının sosial şəbəkələrdə yaydığı məlumatlarda hakimiyyətə qarşı hərbi əməliyyatlara start verdiklərini bildiriblər.